baxan bu dayday deyirəm də, ala. Bu ilirəm mənim üstümə çəmkinə. Ala, nə olub? Ayağı tapdalamışam səni. Nə olub, bir də Orxanı gördün, susursan, hə? Danışmaq istəmirsən, hə? Düzəliksən. Danışa bilərsən Orxanın yanında. Nə şüdürsün, ala? Cəmaat danışa bilmir, hə? Danışır. Mənə də ağzıma açan kimi deyirsən, sus. Ha, deyirəm, düz eləyirəm. Nə çərən deyirsən, ha? Ha? Hə? Nə çərən deyirsən? Ha, mən bayaqdan bir qaz el söz danışmışam, ha, bu yerdə mənim üstümə çəmkirir. Nə naşır, ala bu? Nə qışqırırsan? Orxan. Bunu buradan rədd elə. Üzr istəyirəm, Faiq mənim, sizi tanımır. Əslində, pis şahı deyil, sadəcə bu dəfə də üzr hesab edin. Yaxşı uşaq. Çalış. Bir də gözümə çox görünmə. Bu dəfəli səni Orxana görə bağışlayıram. Get. Get. O mənə deyir, gəl. Hara gedim, ola mən? Get də. Səylə deyiləm, get də. Tamamla bax, ola. Mənə get deyir, ola. Mənim beynimi cöndər. Bir dəyə, ola buraya, ola. Kime get deyirsə, ola sən? Kim? Beynimi cöndər. Ola, qədər. Hazır ol, ola buraya. Sən bir sən kimdə ol? Mənə nə var, ola kimdə? Bilməyə də istəmirəm, buraya, ola. Buraya, bilməyə də istəmirəm. Buyur, su, ola buraya, ola. Kimdir ki, ola? Yenə olmuşsan sən? Yemə. Başqa vaxtda da mal öyrədirlər. Nəhayət ki, 200 dərə açıldı. Axı, yenə bunların əllərini düşdüm, başa düşəyəm. Yəqin elə deyilər, min cəzası da qanışmayacaq. Türkan, inan ki, bu dəqiqə ağlamağın heç vaxtı deyil. Əsas bu məsələni həll eləmək lazımdır. Sən nə deyirsən, düz deyirsən. Mən özümü müdafiə eləməyə çalışmayacaq. Heç çalışma da, çünki bunun heç bir xeyri olmayacaq. Samir, mən səndən öz məqsədimə çatmaq üçün istifadə eləməyə çalışmamışam. Nə də ki, evlənməyimin səbəbi mənim övladım deyil. Mən doğrudan səni sevirəm, sağ ol. Onsa bunun heç bir əhəmiyyəti yoxdur. Mən bunu da özünü müdafiə kimi qəbul eləməyəcəm. Səcan, yaxşısan? Hə, pis deyiləm. Amma da onunla da cavab şeydən olmayıb. Yox. Övən nə səsdir? Yox, çox sağ ol. Bilirəm ki, hələ çox balacasız. Niyyətiniz təmizdir. Böyüyəndə görəcəksiniz ki, sizin də səhvləriniz ola bilər. Sizin də atanız səhv eləyə bilərdi. Amma mən inanıram ki, Ceyhun sizə qarşı belə eləməzdi. Əlbəttə, mən
Çox əzab çəkmişəm. İndi də çəkirəm. Mən sizə demək istəyirəm ki, Ceyhunu satmamışam. Düzdür, mənim səhvlərim olub. Amma mən Ceyhunu satmamışam. Hətta belə olsa da, axı bu Ceyhunun günahı deyil, mənim günahımdır. Ağlama, yaxşı özümə gəl. Sakitləş. Necə sakit olma? Görmürsən, nə edirlər? Gedib hər şeyi danışıram, mənədir ki, qudurmusan sən qızımla belə davranırsan. Başa düşmədim, bu sən məsmə deyil. Kim deyəcək ki, başqa? Mən o məsməni burnundan gətirərəm, bula, sən narahat olun. Xahiş edirəm, onların səviyyəsinə düşmə yaxşı. Lazım deyil, boş bıraq. Bu elə deyilə hərəkət, tək sənə yox, Ramala qarşıda onun hörmətsizliyidir. Ramal niyə susur, mənə başım çıxmır. Gəyib deyərəm, öz məsələsini həll eləsin də. Güvən eyniyəcək, Ramal. Niyə yəndik o? Mənə dəxli yoxdur. Problem öz problemdir, qoy da həll eləsin. Nə istəyir, onu deyəsin. Mən bunu sənə özümü müdafiə eləmək üçün demədim. Düzünü dedim ki, biləsən. Samir. Mənim səndən bir daha xahişim var. Məndən heç nə xahiş eləmədi, hə? Bax, mən də səndən bunu xahiş eləyirəm. Samir. Mən səndən xahiş eləyirəm ki, bizim evlənməməyimizi atama deməyəsən. Niyə? Sən özün bilirsən, niyə Samir. O bilsə ki, biz evlənməyəcəyik. O səni öldürəcək. Gec də olsa mənim fikirləşdiyi üçün çox sağ ol. Sən bunu atama özün deməsən də, mən özüm bütün bunların səbəblərinə atova deyərəm. Səhv elədim, Əymər. Mən necə səhv elədim, ha? Necə səhv elədim, qardaş? Başım ona vurmaqla mən necə səhv elədim, ha? Başım partlayır, Əymər. Müdür idi, hə? Başım ağrıyır. Mən gedib müdürə ilişmişəm, qoş. Bu boyda binada mən gedib müdürə ilişmişəm. Nə qədər müdür var burada? Nə qədər soğaz? Kimə deyəsən dərdi, hamısı müdürdür. Narahat olmadı. Üzr istəyərik, qutarıb gedər və səlam. Sən çox gözündən görünmədi onun, birazdan yadından çıxar. Hamısı bir qırağa qalsın, Heç başımda ağrısı o qədər yox. Mən kariyeram bunlar oldu, Qorxma, kariyerama bir şey olmaz. Mən sənin əvəzi üzr istədim də. Sən bir dənə gözündən görünmə, bir də belə şey eləmə. Oradan deyirsən, hə? Yaxşı. Başım. Sən mənə yerimi üzr istəyəcəksən də, hə? İstədim də bayaq, yenə istəyərəm, eybi yoxdur. Əvəzimə üzr istəməyə, ged ağla, borc ver, neynirsən elə. Şuşdun. Yaxşı, sən də bir də hirsənən kimi başı vora-vora vurma. Yaxşı. Bu vursam əvəz. Mən sizə demək istəyirəm ki, mən istəməzdim ki, heç bir uşaq valideyninə görə utansın.
Həmçinin elə oğlumun da. Böyüyəndə sizin də səhvləriniz olacaq. Və ən böyük səhv o olacaq ki, siz kiminsə ürəyini qırasız. Ələlxüsus da bu günahsız insan olan. Ceyhun, atan düz deyir. Nə onun, nə sənin günahın yoxdur. Uşaqlar, Ceyhunun heç bir günahı yoxdur. Gəl, bizə danışaq. Samir, səndən xahiş edirəm. Xahiş edirəm, Samir. Hələli, mənim atama heç nə demə, yaxşı? Türkən, deyəsən, mənə başa düşmürsən, ha, sən. Bu dəqiqə mənim başıma nə gələcəksə, bu mənim vecimə də deyil, ha. Bildin? Sən də öz qızsan deyə, inanmıram ki, sənə nəsə eləsin. Samir, o bir dəfə eləyibsə, bir də eləyəcək. Nə olsun, mən onun qızıyam. O mənə də nəsə eləyər. Və sonda nə eləyək? Samir, inanırsan ki, o bilsə mənim oğlumu da öldürər. Gözünü qırpmaz, öldürər. Yenə eləyər bunu, ha? Düz atamdan danışıram, Samir. Başqa adamdan danışmıram. Samir. Hələlik sən mənə vaxt ver. Fikirləşim, görüm, neyiniyim. Mən özüm üzr istəyəcəm, narahat olma. Mən deyəcəm, mənim başda azab belə nə həll eləyər məsələn, başım bağlayar gedər. Hadi. Zorun neymişsin? Hadi gideyim de, gideyim yanına danışalım. Ayaksı da olmadı. Salam Faik. Yine ne olup burada? Mellim. Bir söz. Necə deyim ya, böyle... Ben Orhan'ın yerine özür istedim. Kulağı burmasına özüm vereceğim. Ne var? Ben... Orhan'ı... Orhan'ı... Ha da... Orhan'ın niye? Bir söz müəllim, ben neçə dəfə soruşuram ondan ki, bu Nurani aksaqqal kişi kimdir? Mənə oyla tanış elə. Ne var? Ne baxsan? Ha. Ne baxsan? Ha da küzdə adamsan sən. Heç də belə soruşdum ondan demədi mənə. Narahat olmayın. Mən özüm qoğab... Orhan... Yaxşı gedin. Narahat olmayın müəllim. Mən özüm onun qulağı vurmasını verəcəm. Gedin. Anam abi. Mən olmasaydım sən vaxtmışdı bari eyn deyə. Sənin yerbə özür istədim də. Nazlı gəl. Dedim vacib məsələdir. Bu nədir? Türkan da buradadır. Türkan bura gəlməyəcək. Yoldadır. Yəqin gəlir, hə? Nazlı özür bilməməz deyə vurma. Bu masanı sən üçün düzəltmişəm.
Nesi lazımdı kardeş? Sen evin ezilmeyi. Ne girdiysen sen? Eyle tanışırsan eyle belki sen evi az ezmişim. Eşem beydi. Ataş? Sen yok idin, zeng geldi, istedim cevap verim. Ancak çata bilmedim. Alo. Ha. Yo yo. Nasıl problem var? Yaxşı, gələrəm indi mən. Mənə nə seçim var sənin? Yo, nə işim olası ki? Hələ belə gəlmişdim. Yaxşı, onda mən gedim. Nə olub, niyə danışmırsan? Bunları ne edersin? Tanışacağız, her şeyi danışacağız. Danışmayacağız. Biz seçine danışmayacağız. Danışılan seçine kalmayalım. Gelme. Danışılası çok şey var. Samir, Türkan'la toyu hazırlaştığın bir vaxta bizim bu elədiyimiz düz deyim. Bütün bu olanlardan sonra onun mənə elədiklərindən sonra toy olmayacaq. Asa, əlbəttə ki. Onlar Mehin əlindən qaça bilərlər. Mən yenə əli salacaqsa, istədiyiniz qədər əli salın. Onsuz da mənə təsir eləmir. Ceyhun, bağışla. Atam axır əvvəl biləcək. Başqa seçimim yoxdur.
Sen Emezan oğlan, hoş gelmişsin. Ele bilirdin seni tapa bilmeyeceğim. Bir de çelemi kıra bilmeyeceğim. Tamam Mervin. Ben bu planı biraz da uzatabilmeyeceğim. İnanın özüm özümü tanıyabilmirim. Merhaba olmayın. Az kalıp. Her şey düzelecek. Her şey yakışı olacak. Ben bilirim siz öğreşmeyin siz böyle şeylerle. Sizin hayatınız başka cür kesip. Bilirim zahmetle dolanmışsınız yine kadar. Eziyetinizle dolanmışsınız. Bu size ağır gelir. Ama inanın ki dözmen lazım. İnanın bana çok çetindi. Lamiye'ye elədiklerime göre çok utanıram. Bilirim. Ama biz bunu Lamiye'nin yaxşılığı için edirik. Siz de bilirsiniz. Başka hiçbir niyetimiz yoktu. Başka hiçbir məqsədimiz yoktu. Peki her şey yaxşı olsun. Yaxşı olacak. Narahat olma. Biraz da səbir edin. Her şey istediğinizden de yaxşı olacak. Biz 10 gün əziyyət çəkəcəyik. Ama bir ömür Lamiye'ni kazanacaq. Sən gözdə də səbrin olsun. Əvvəlcə işimi qaytaracağım. Sonra itirdiklərimi bir-bir. Ondan sonra da ən başda olan Orxanı qaytaracağım. Canavar durub quzu kimi baxmağa bacarmır da, bilmirsən? Ondan xoşbəxtçiliyinə oturup baxan deyiləm ki. Yeni toy olmayacak. Olmayacak da. Türkan'la danışmışıq. Bütün bu olanlardan sonra toy olmayacak. Yok. Ben buna sebep olabilirim. Sen buna sebep değilsin. Danışacak, seninle her şey danışacak. Ama şimdi istemiyorum. Seni buraya başka şeye göre çağırmışam. Gelebilirler. Önce Şöhrət, sonra da Orxan. Nazlı, bilirim qəfil deyim. Ama cevap vermeye tələsmə. Sana bir söz demək istəyirəm. Eşidirəm. Mənə iş lazımdır. Elanı görə gəlmişəm. Köməkçimin vurduğu qızın. Yanında sənin nə işin var? Sənin gəlin bacın. O olacaq.